yerlerden sel kimi, tepelerden yel kimi, badeyi serser kimi hara teresir dünya. Haya düşür, haylanır, kartal olup kıylanır. Ömürlerden boylanır, özü boyda sir dünya. Gah zehir, gah şerbetti, gah sevgi, gah nifretti, gah melek, gah ifritti, gah köle, gah hür dünya. Gelin, gelin biraz dertleşek, bir biz olar, bir dünya. Kına da daharay aşık diyar ada da körpen ister ada da yaxşı iş baş uzaldar şöhret gelar ada da çekirem vətəndən ey qürbət əzabı həsrətli də hanıma daharay Thank you.
vətən qəyər, ey qürbət əzabı, həsrətli də hanımada də kəsən olmaz hayanım. Aşıq deyər hayana, dinin eşkə hayana, ətraf dəryayı gəmdi, yön çevirirəm hayana. Yoxdur bir həmdəmin, ey dostum hayanım, sərgəndar qalmışam adada hərə. Qalmışam adada sana dayan yaradan. Yox aşıq ey yaradandı, xanqan yaradandı, köməkliyin dayağı dünyanı yaradandı. Köməkliyə meynə dərəymə yaradan, dar günüm deyək şadan. Yaradan dar günüm diye yaşada daha re. Günün güzel anı ne serdak verdi? Babahtı sağ ol Mehmet Mellim. Geldim seni kötük girdinleyen gördüm. Göyçe'de böyle şeyler yok idi. Bəli. Göyçədə o gün yandırmırdıq da. Nə yandırırdınız? Bir kərmə, baban da onu deyirdi. Əvvəldən kərmə, hə, kərmə yandırırdıq. Sonra tork çıxdı zaddan, qanlı kəndindən. Tork kəsirdi maşınlar, oradan gəlirdi. Qanlı kəndi nə yoxsa bu zodun bu tərəfdə? Yox, qanlıdan, qanlı kəndi vardı orada. Amma oradan zodun yaxınlığından səhvələn gətirmişəm. Oradan da çıxdı, oradan da çıxdı. Oradan da az olurdu. Çox, o özü də tam yetişməmişdi. Hə, yetişməmişdi. Amma son vaxtı maşınla sıxdırırdılar torku. Daş kömür kimi yaxşı yanırdı. Amma gələn vaxtlardan, deməli təxminən bu 68-ci illərdən sonra daş kömür gətirdilər ən çox. Cəmaatımız daş kömürdən istifadə edirdi. İndi bu qayaların üstündə, Ağçilçədən uzaqda bəli. Bir bu sehirli sazındır, bir o baltandır. Bir də sən ailəni bununla, güzaranı bununla yola verirsən. Bəli. Hələ elə bu yerə uyğun rəhmətliyin, dədəl əskərin bir ustadnaməsin, yəni aşığın, xalqın bu gününü bildirən, dilə gətirən bir şeir. Müxənnət zəmanə, bir mürvət fələk, Şamı sübhə, sübhü Şama çəkirsən. Ləhzədə açırsan min yürə kələk, gəh bozursan, gəh nizama çəkirsən. Çox həsrətlər görmür öz kimsəsini, vaya döndərirsən şadlıq bəhsini. Tərəqqi, tənəzzül kəmənçəsini gəh silliyib gəh də bəmə çəkirsən. Rəhimsən, kərimsən, ədlə ədalət. Könüldən xəbərdar hər dilə bələt. Seyiddən, molladan, bəydən xəcalət binə dağılsən sinəmə çəkirsən. 90 il qulğuna etdim tamaşa. Səndə bir ehtibar görmədim haşa. Heç kəs dövran sürüb çıxmadı başa. Əhməz kötan kimi xama çəkirsən. Ələsgər qəlbinə saldın işi. Məclislər ziynəti el yaraşığı. Əzizliklə bəslədiyin aşığı zəlliliklə intiqama çəkirsən.
Allah rəhmət eləsin. Onda neçə yaşı vardı? Deməli 90 il deyir. 90 il quruğunu etdim tamaşa. Görür o uşaqlığını, cavanlığı vaxtı, uşaqlıq vaxtını nəzərə almayır. Quruğuna, demək quruğuya elə tamaşa elədiyi, ağlı kəsən vaxtındadır. O vaxtında. Bəli, o vaxtında dediyi. Dünyanı dərk eləyən. Bəli, bəli. Möhtərəm tamaşaçılarımız, mən Aşıq Ələsgər ocağının ən diri közü olan Haqverdi ilə bərabər oturmuşam, Haqverdi Talıboğlu ilə. Babasını unutmağa, unutdurmağa qoymayan bir insandı. Öz də babası kimi gözəl şeirlər yazan, zamanında mənim cavanlığımda onun şeirləri dil-dil əl-əl gəzərdi. Amma sonra o yoldan bir qədər kənara çəkildi babasına, İsmixan Didərginə, Növrə Simana, Aşıq Ələsgərin irili, xırdalı nəslində olan söz deyənlərə daha geniş meydan olsun deyə onları tərənnümə çalışdı. Amma mən bugün bu qapıya Aşıq Ələsgərin Göyçədən köçüb gələn nəsli ilə bərabər Daşkəsənimizin Bayan kəndinə gəlib yerləşmiş Haqverdiyə ayrıca bir gül dəstə hazırlamaq xəyalı ilə gəlmişəm. Yəni, həmişə başqalarını tərənnüm eləyən Haqverdinin özünün şeirlərini sizə çatdırmaq istəyirəm. Məsəl baxsan Haqverdi. Nə deyirəm Məhməd müəllim? Mən elə bəyək dediyin kimi də bu şeir yazmaq özümə sənət eləməmişəm. Qabiliyyətim olub, amma işlətməmişəm. Nəyə görə? Çünki bizim böyüklər, Aşıq Ələsgərdə, Çoban Məhəmməddə, Nur Əsimandə, Abdüləzimdə, son vaxtı İsmixan Didərgin də belə şeirlər yazdılar ki, bunlar o qədər şeirlər o qədər qüvvəli, o qədər təsirlidir ki, onların təsirindən sonra adam şeir yazmaq istəmir, düzdür. Fikirləşirsən ki, yazıblar da bunu bundan yaxşı yazmaq olmaz, mümkün deyil. Ona görə də dediyin biraz həqiqətdir, biraz da sənin təvazundur. Bizim çoxdan bildiyimiz təvazökarlığındır. Beləliklə, möhtərəm tamaşaçılarımız, mən sizi Haqverdi ilə baş-başa qoyub kənara çəkildim, amma söhbət əlbəttə Haqverdi ilə mən davam etdirəcəm. Haqverdi. Bəli. Mən istərdim ki, şifahi ədəbiyyatın, ağız ədəbiyyatının elə janrları ilə yönü bəri gələk sənin şeirlərində. Ağlı nə kəsir? Nə deyirəm? Öncə bir qaraylığı. Ömürdən üç fəsil keçib, ilim yaman gödəlifdi. Kəsbi kara çata bilmir, əlim yaman gödəlifdi. Payım vardı gözəl səsdən, düşmüşəm gücdən, həvəsdən. İnliyirəm pəstən pəstən, zilim yaman gödəlifdi. Özümü çox yoxlamışam, bir təmiz ad saxlamışam. Son mənzili haqlamışam, yolum yaman gödəlifdi. Haqverdiyəm çoxdur yaram, ürək bir dəm olmur aram. Bir günahsız günahkaram, dilim yaman gödəlifdir. Zamanın dili gödək olsun, sən ulu bir nəslin evladısan. Həm müəllim kimi, həm şair kimi, həm aşıq kimi, Aşıq Ələsgərin böyük təbliğatçısı kimi biz səni çox sevmişik. Və bu gün də sevirik. Sənin dilin niyə gödək olsun, qardaşım? Nə bilim, valla. Niyə müəllimlikdən əl çəkdin, Haqverdi? Heç olmasa ailəni dolandırardın da. Nə isə Məhməd müəllim, səbəblər çoxdur, çoxunu demək olmur. Uyğunlaşa bilmədim. Nə ilə uyğunlaşa bilmədim? Əvvəla, nə bilim, uyğunlaşa bilmədim. Da mən buraya gələndə fikirləşirdim ki, Göyçə ilə bura dağın o yüzü ilə bu yüzdür. Heç bir fərq olmayacaq. Amma gələndə nə isə münasibət elə görmədim. Giləyirsən? Bəli. Fələkdən, insandan, yerdən... Bəli, bəli, bəli. Düz söz dedim, gördüm, keçmir. Ona görə də fikirləşdim ki, işləyə bilmərəm. Buna uyğun heç bir şeirin varmı deyərsən? Vətənimin bülbülüydüm. Ayrı düşdü gülüm məndən. O zamandan inci yolu vayim məndən, ilim məndən. Kədər məni çalır, çapır. Sevincimi göydə qapır. Hara geçsəm gəlir, tapır, aralanmır zülüm məndən. Məskən seçib bay olmuşam.
Əlif qəddiyay olmuşam. Nadanlar atay olmuşam, niyə qaçır ölüm məndən? Ağverdi, sən Göyçədə də, məsələn, Göyçədən vurub gəlirdin Kəlbəcərdə, özünə bab adamlarla oturub dururdun. Həmçinin Göyçədə vurub gəlirdin Gəncəbaqlara, bax bu yerlərə, hamısında. Nadanın yanında nə işin var ki, sən indi də gilə eləsən, mənim qardaşım? Nə bilim, valla olur da, Məmməd müəllim. Bu söhbətdən tutsaq, axşama qədər dərdləşə bilərik. Hara getsən, nadan var, hara getsən, namərd var. Bəli, bəli. İstəyirəm ki, bir kəraylıdan sonra bir qoşmanı deyəsən. Həməsə, mən dilcavalı şeir deməmişəm. Bu çəkilişlərdə deyil olub, ona görə də əlim öyrənib var. Yaxşı, əlim öyrənib götür, bax bağırıqan. Zilini zil, bəmini bəm elə, sirəngdən müstəhkəm elə. Bir qoşmanı de, gəlsin görək. Bir hal üstümden nezer eğmese Yüz nadan cəhd etsən eymərəm mən Yüz nadan cəhd etsən eymərəm mən Vicdanım şişəli cismə Polatlanan anam anam anurban Sınaram dəmi səhdə eymərəm mən Səhdə yürmərəm mən Məni fayır bilif qızışma lələ Ümmanam çinəmdə yatır vəlvələ Mən elə yazıyam ata Çölən aman, aman, anam qurban Nə çox şirin olub yeymərəm mən Nə çox şirin olub yeymərəm mən Adam var buruna mehdi barına Adam var dostunu satır qarına Adam var dostunu satır qarına Hak verdi göz yumuf dünya varına Aman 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 kurban Üsrəfin sur çalsan ayın mərəmmən Üsrəfin sur çalsan ayın Ah, verdi. Bəli. Adətən sizdə sazla deyirsiniz, sözlə də deyərsiniz. Bizim tamaşaçılarımız bu gözəl şeiri daha yaxından anlasınlar deyə, daha aydın görsünlər deyə. İstəyirəm ki, sözlə də deyərsin. Bir xaliq üstümdən nəzər əyməsə, yüz nadan cəhd etsə əyilmərəm mən. Vicdanım şişədir, cismim poladdan sınaram, dəmir tək göyülmərəm mən. Məni fağır bilib qızışma lələ, ümmanam sinəmdə yatır vəlvələ, nə elə acıyam atalar sülə, nə çox şirin olub yeyilmərəm mən. Adam var vuruğuna mehtibarına, adam var dostunu satır qarına, haq verdi göz yumuş dünya varına, israfil sur çalsa ayılmaram mən. Gözəldir, çox gözəldir. Sən... Bəyatdan saç çalışdığın zaman bir soyuq burada yumurtlar, bir soyuq özünü yeyib söküldü. Səninkidir, yoxsa qonşunkidir? Valla, bəlkə də mənim səsimə səs veririm, gör səsim yaxşı gəlmir. Özüm üzün olar, yaxşı. Allah bilir, yaxşı palatsa heç eylə qaqqıldamaz. Həməcə, rəhmətli Səməd Vurğun çirpiyor şimdi yəqin. Elə Səməd Vurğun yadım adı. Haqverdi, adətən qoşma ilə qaraylı bir cüt qardaşdılar.
Ama Qoşbeylə Qarayılının üstünde de bir kardeş var. O da təcnib. Bəli. Hər ikisinə göz ağardan, hər ikisinə göz dağı çəkdirən bir növdür ki. Bəli. Sanki sənətkar sıldırımda az çapır. Olursan çap görüm. Yəni sənin qafiyələrin cinas və bu cinaslar hər vaxt əl atıb tutası deyil. İmkansızlıqda bir çəmənzar. Ustad Ələsgərin bir nəvəsi kimi İstərəm ki, bir Qarayılını da tamaşaçılarımıza təqdim edeyim. Təcnis yoxsa Qarayılı? Bağışla, səhv dedim. Bir təcnisin. Bəli. Təcnisin Məmməd müəllim, cığalısı da var, cığasız da var. Onda bir cığasızını deyim, əvvəlcə bir təcnis deyim. Bəli. Səmimi qardaşa yetir salamı. Kağız yolun düşdü o yana bəlkə. Könül sarayımın tacidarıdır, pərişan halıma o yana bəlkə. Dost yolunda aslanadır dərdə sər. Fikrim çoxdur, tab eləmir dərdə sər. Huşum çaşır, eləyəndə dərd əsər, 100 dəfə deyirəm o yana bəlkə. Bilmirəm, haq verdi Qarabağdımı, yoxsa tələy ona Qarabağdımı. O da haraylasın Qarabağdımı, qəflət hususundan o yana bəlkə. Çox gözəldi. İndi bundan çətinə doğru istəyirsən gedəsən, düzdür. Nə deyirəm? Buyur. Anamız göykənin hər neymətindən, könlüm istəyər ki, adada haray. Aşıq deyər adada, körpə istər adada, yaxşı iş baş ucaldar, şöhrət gələr adada. Çəkirəm vətəndə qürbət əzabı, həsrətdir də hanım, adada haray. Qürbət ildə ha qovruluğum, hayanım, xəstə düşsəm kəsən olmaz hayanım. Aşıq deyər hayana, cismim o da hayana, dərddir, dəryayı qəmdir, yön çevirirəm hayana. Yoxdur bir həmdəmim, dostum, həyanım, sərgəndar qalmışam adada, haray. Ay haq verdi, demə dərdin yaradan, xəbərsizdir sənə deyən yaradan, yox aşıq yaradandı, axan qan yaradandı, köməksizin dayağı dünyanı yaradandı, köməksizəm nəzər eymə yaradan, dar günümdür yetiş adada, haray. Gözəldir, çox gözəl cıralı təcrübəsi, cıraların da özünün, yəni o cıra bayatıların. İstərdim ki, heç deyilsə, möhürbəndini tamaşaçılarımız üçün bir qədər izah edəsən. Vaxtilə Göyçədə, Kəlbəcərdə, bu tərəflərdə, daha doğrusu Göyçəbasarda təcnisi aşıq məclisdə deyəndə cəmaat inciyərdir ki, bizi avam yerinə mi qoymuşsan? Amma hər halda zaman dəyişibdir bizim gördüyümüz zamanla indiki zaman. Aşıqdan bir qədər uzaq düşmüşük doğrusu. Ona görə axırıncı bəndini biraz məddi məni ilə deyin. Bəli. Ay haq verdi, demə dərdin yara, dan. Yəni, yardan dərdini gizlət, demə, dan. Xəbərsizdir sənə dəyən yaradan. O, sənə dəyən yaradan onun xəbəri yoxdur, demə. Yox aşıq yaradandır, axan qan yaradandır. Köməksizin dayağı dünyanı yaradandır, bunlar aydındır. Köməksizəm, nəzər eymə, yaradan. Allah'a xitab edirəm. Evet. Dar günümdür yetiş adada, haray. Gözəldir. Aydındır. Təcrisdən biraz da ax çayıq görək. Təcrisin o, sən bir zamanlar əndazəsini çox keçmişdin, bir təcris yazmışdın. Beş bəli. Cığa eləmişdin, yəni beşinci cığa da gətirmişdin. Cığa mı deyə yox? Bəli, beşinci mısradır, elə həm də cığadır. Hə, buyur. Deyirsən, ay oğul, nədir azarın? Eşid ərz eyliyim, ay atam, indi. Aşıq deyər ayata, suvar oldum ayata, haq verdi ilə qalmaz, bəlkə qala ayata. İnsanın bir dərdi, beş dərdi olar, mənim pünhan dərdim ayata, mindi. Taleyim yar olsa azala bəlkə. Kervan yedir qabağında nəqa, nər. Suvar olub əldə tutub nəqan, ər. Aşıq deyər nəqan, ər. Eliyibdir nəqan, ər. Haq verdi yaran çoxdur, nə sızıldar, nə qanar. Dərd görməyən dərdli dərdin nə qanar. Yüz il dərs almasa, aya, tam indi, kəmalda kamillər azala bəlkə. Heç demədin ucuz dərdi az ara, əgər bulsan gələcəksən az ara. Aşıq deyər az ara, möhtac oldum az ara. Haq verdiyəm düşmüşəm sağalmayan az ara. Yetişmişəm sinə, qalıb az ara. Gərək gəmşələsin aya, tam indi, bürünəm yaşıla az ala bəlkə. Çətində yön çevir dostlara sına. Gərək ki dostunu dost arasın, aa.
Yox aşıq ara dostu, düz çıxmaz ara dostu. Haq verdi ya da uyma, dar gündə ara dostu. Yetirəm özümü dost arasına. Bir il bir hal olam, ayata mindi, hürriyə üstümə azala bəlkə. Nakəs adam səni salıb adilə. Haq verdi, qəm yemə, üst tut adilə. Yox aşıq adiləmi, bu gələn adiləmi? Hakim istəmkar olsa, neyləsin adiləmi? Qürbət ildə söylənərsən adilə. Tapa razı ağzın, aya, tam indi dönərsən Rüstəmə azala bəlkə. Gözəl dama son dərəcə çətindir. Yenə istərdim ki, ikinci bəndini məddi mani ilə, yəni bəli. İzahla deyərsən. Karvan gedir qabağında nəqa nər. Nəqa dəvədir də ərəbcə. Özdə nər qabaqda gedir. Suvar olub əldə tutub nəqan ər. Onu minən kişi də əlində nəqan tutur, tapanca tutur əlində. Bəli. Aşıq deyər, nə qan ər, eliyibdir, nə qan ər. Bu ər nə qan edib görəsən. Haq verdi, yaran çoxdur, nə sızıldar, nə qanar. Yaran çox olmağına baxmaz, həm sızıldamır, həm də qan axmır. Dərd görməyən dərdli dərdin nə qanar, bu da aydındır. Bəli. 100 il dərs almasa, aya, tam indi, kamalda kamillər azalar bəlkə. Bəlkə kamalı kamil olan adamlar 100 il dərs almaya, az dərs almaqla buna yetişə bilər. Bu mənada, mənası birədir, ikinci. Çox gözəldir. Deyirsən, bu şəkildə yazan olmayıb da? Yəni, bu şəkildə. Bəli, bəli. Bilirsən, hər bir yenilik, onda yenilik sayılır ki, sənin cığırdaşların olur, arxanıza cığırdaşlar gəlir. Bəli. Bundan sonra sənə heç olmasa bənzətmə yazan oldu mu? Əlim əlim yazmışdı. Dastançı Əli. Hə, Dastançı Əli yazmışdı. O da bizdən çox uzun eləmişdi. Demək olar ki, bayaqdını keliyib. Onu sazla oxumaq da mümkün deyil. Hə, ona görə də onu ki, tamam. Hə, bəli. 8 misrə deməli cığa eləyib, bir-birin artırıb. 8 misrə də zadını, o birisini. Vaxta da vay. Hə, bəndə çox uzundur, sazla oxuması deyil. Ümumiyyətlə, mən o da ziyan yoxdur, yaxşı yazmışdı. Şair adam, bəli, şair adamdır. O özününküdür də, sən bəli. Mən dedim ki, tərcinsinə, bu tərcinsinə nəzirə yazılmayıb demək. Bəli. Bu bir adətdir, şifahi ədəbiyyatı, ağız ədəbiyyatı şeirlərinin. Axırıncı bənddə şair təhəllüsünü deyir, daha doğrusu möhür bəndini deyir. Bəli. O şeiri möhürlüyür yaddaşlara, tarixin yaddaşına ki, tanısın ki, bu Aşıq Ələsgərindir, bu Dədə Şəmşirindir, bu Haqverdinindir, bu kimindir? Sən bu qəliz, son dərəcə qəliz tərkibdə çox ustaqlıqla, ustadnamə xarakterli bu şeirində hər bəndi möhürləmişsən, nə demək istəyirsən? Nə bilim, elə fikirləşdim ki, bayatlarda da imkan var, hər bayatlarda da öz adımı çəkin, bilinsin ki, elə bayatlarda, bayatlar çox zaman baxsan aşıqlar, xalq arasında, el arasında yayılan bayatları da təzimsin içində salırlar. Həmən mən bu bayatları da özüm... Bilsinlər. Bəli, bəli, özümündür. Güman edirsən ki, o aşıqlar o qədər abırlı hayalı olublar ki, adını çəkməklə, haqverdi şecadır, üç hecə ilə başqa bir söz deyib götürüb qoyacaq sonra. Nə çətirmiş? Nə bilim, o da... Dədəm danışır, deyir də bala, deyir ki, dədəmə deyir ki, flankəs şeiri öz adına çıxır, flankəsin şeirini öz adına, deyir ki, o rəhmət oxuyanda rəhmət öz yerini bilir, harə gedəsidir. Allah rəhmət eləsin. Bəli, atan harə rəhmət. Haqverdi, beləliklə biz gəldik, çatdıq nəyə? Sıra itibarilə, janr itibarilə nəyə gəldik, çatdıq? Müxəmməsə olar yəqin də. Uğur, bir Müxəmməs. Bir nəfərə xəbər verin, çevrilib yana baxmasın. Qəmcələri cadı kimi od salır cana baxmasın. Ağlımı başımdan alıb eylər divanə baxmasın. Salacaqdır çoxlarını şəkkə, gümana baxmasın. Batıracaq əllərini nahaqdan qana baxmasın. Yaranmışda yoxdur tayı, sirri xudaya bənziyir. Ayna qabaq şölə saçır, bədirli aya bənziyir. Yanağı gül yarpağına, qaşları yaya bənziyir. Başıma bir fikir dolub, yeni sevdaya bənziyir. Yoxsa yolumdan hazıram, lənət şeytana baxmasın. Abı həyat keçməsidir, yox ehtiyacı gözündə. Gördüm, ziyarət elədim Məkkənin hacı gözündə. Elə bil ki, əfsunu var baxan qiqacı gözündə. Düz yolumdan azanmaram, görmüşəm bacı gözündə. Haq birdən ziyan yoxdur, qeyri cavana baxmasın. Ləhbəyən gəlin yanında oxumsan bu şeyri?
Valla, indi Məmməd müəllim, dünya elədir ki, çətindir belə şey, hər halda ev adamının yanında oxuyasan. Oxumamışam, nə bilim, valla indi... İnanıram, başında tük qalıbdır. Demək, başın yedənlər hamısı o vəziyyətdədir, ha? Heç şübhəsiz, heç şübhəsiz, gördüyüm, hamılın. Qura bax, haq verdim. Bəli. Deməli, bütün şehirlərində, sənin həyatında olan səmmiyyətində şehirlərinə hopduğunu görmüşük. Mən doğrusu bu şehirində səmmiyyət görmədim. Birinci, ikinci bəndində sırf dəliqanlı bir oğlanın 10-15 yaşında qana qaçan bir oğlanın bir el gözəlinə tərifidir, onu tərənnümüdür, axırda deyirsən, bacı gözündə bu hansı etika oldu? Heç sənin baban belə eləmirdi ki, elə sevgi şeyli sevgi yazırdı, öbürünü də qızım deyə yazırdı. Yox, Məmməd müəllim, adlı şeydir var, deyək ki, yaxşı hörmətlə, təmiz adına mən dolandım bu Qafqazın elini. Pirə ata dedim, cavana, qardaşana, bacı bildim qızı gəlini. Amma öz adam demirdi ki, ürəyim bulanıb, nə bilim, xəyalım çaşıb, yuxum qaçıb, ay dad, ay aman, axıda da deyir ki, məni bacı gözündə görsün, başqalarına yaxın getməsin. İndi bura qoy, öz aramızdır, axı, o da çətin işdir, öz aramızdır. Bəyəndiyin bir adamın özgəyə baxması çox ağır şeydir. Onda deyirəm, bəyənmişəm də. Bəyənməklə hesab onda deyil, bəyənmişəm, nə olsun? Bəyənmişəm gözəlliyini, xasiyyətini, duruşunu, oturuşunu, bəyənmişəm. Amma bu olan şey deyil da, o da bəlkə bu da evlidir. Valla Quran... Bəlkə sən deyil, sən evlisən. Valla Qurandan don giyəsən, bu şehirdən ayrı şey çıxır, özün deyil. Nə deyim, valla indi onda... Ən yaxşısı budur, bu mübahisəni tamaşaçının nöqtəsinə buraxaq. Nə deyim? Yəni ki, çox məclisdə sənin qabağını kəsib, bu sualı davam etdirən olacaq. Keç bir divaniyə. Bəli. Divani, Bəhmən müəllimin mən kiməm divanisini, deməli, o yazandan sonra yazılmış divanidir. Deməli, Bəhmənə nəzirə kimidir. Bəhmən Bətənoğlu. Bəhmən Bətənoğluna, Bəhmən gözəl şairimizdir. Bəli. Buna söz yox. Nəzirə kimidir da. Şair Bəhmən, oğul sansa gətir yada, mən kiməm. Azdan çoxdan tanıyırlar el obada, mən kiməm. Nə qədər ki həyatım var, sağlam can istəyim. Olmamışam var dövlətə təmənnada, mən kiməm. Özün kimi dost yolunda qulam, qolu bağlayam. Qərar qoyub dolandırır, haqqa beli bağlayam. Nə gəzməyə imkanım var, nə də yolu bağlayam. Maraqlıdır, nə tutağam, nə azada, mən kiməm. Bağ salıram, zəhmətimin bəhrə barı görünmür. Sanki yoxdur bir kimsəyə xeyri karı görünmür. Min bir yerə paypiş olur könül varı, görünmür. 10 nəfərlə sərgəndarım bir adada, mən kiməm. Nə od olub bir kimsəni yandırmıram, yaxmıram. Nə sel kimi dərələrdən coşub daşıb axmıram. Nə tufan tək çürüyəndə nər palıqlar yıxmıram. Bənzərim yox, abi, ateş, xakibada, mən kiməm. Bu xanədə örtülüdür bilmək istəsən adım. Kimsədən minnət götürüb haqq üstündə qoymadım. Nəfsi təngibənd elədim, fitnə felə uymadım. Ölənə də möhkəm dururam bu sevdada, mən kiməm. Sonra? Bəli, qutardı da. Bəs möhür bəndi necə oldu? Möhür bəndini Məmməd müəllim demişəm, örtülü demişəm da. Deyirəm ki, bu xanədə örtülüdür bilmək istəsən adım, kimsədən minnət götürüb haqq üstündə qoymadım. Haqq üstündə qoymayan haqq verdi olur da. Deməli, haqq üstündə qoymamışam. Haqq verdi olur mənim adım da. Ona görə belə örtülü demişəm. Çünki bu elə bağlama sayaqdır da, qıfıl bən sayaq bir şehirdir. Elə o bir bəndlərdə də var bu. Bəli. Amma niyə adını məsələn örtülü saxlayırsan? Nə bilim, elə dedim ben. Cəmaat adını qoyur ki, şehir itməsin, sən də adını gizləyirsən ki, Şahqulunun biri şehrinə sahib. İnsafız olar çıxar-çıxardır. Haqq verdi. Əsəblərin tutmadı, müəllimliyi davam etdirə bilmədin ki, ailəni heç olmasa bir cüzəməlli dolandırasan. Və toylara da səni çağıranların sifarişinə getmirsən ki, aşıqlıq da eləmirsən. Niyə getmirsən? Məmməd müəllim, o sən gördüyün vaxt böyülünü kəlbəcərək gəlirdim mən.
Ümumiyyətlə, Kəlbəcər aşıqları da gördüm, məclislərdə nə qədər töyan eləyirlər. Nə qədər hörmət var idi aşıqa. Aşıqdan mərifət anlayırdı cəmaat. Amma indi gördüyün deyil. Aşıqlıq laf uzuzlaşıb. Bir də baxırsan ki, indi çarəsizlikdəndir çoxu da. Aşıqlar görmüşəm ki, demək, bazarda alverçilərin yanında 100 manata, 100 manata oxuyur. Küçənin ortasında. Çayxanalarda aşıqlar oxuyur. Demək, aşıqlıq laf ucuz eləyiblər. Elə eləyiblər ki, demək, ölüm səviyyəsinə gətirib çatırdılar. İndi samanat oxuyurlar. Bəli, bəli. Elə vəziyyətdir. Toyların da çoxuna indi xanəndəni gətirirlər. Gür səs olsun, vəssalam. Deməli, xanəndən sonra da 3 gün, 4 gün adamın qulağı səsi olur elə baxsan. İndi elə olur, nə demək olar? Ona görə də aşılıq da urvaqsız olur, hörmətsiz olur. O sənədə getmək mümkün deyil, onu da alacaq getmək mümkün deyil. Bəs bu bostan vardı da, bizdən yuxarı sənin bir yerin var, sonra tərəfdə bir yerin var. Bunlardan çıxan məhsul ailəni dolandıra bilir mi? Ziyan yoxdur, Allah bərəkət versin. Zəhmət çəkəndə olur hər şey də. Zəhmətləndir. Mən elə körpəliyimlə, cavan vaxtımla zəhmət alışmış adamam. Burada da gələndən, cəmaatın çoxu, bizim cəmaatın, kəndimizdən gələn adamların çoxu mal heyvan saxlamadılar. Həmən mən gələn gündən mal heyvan saxladım. İnəyim də var, qoyun da saxlayıram, keçi də saxlayıram, qaz da, tüyüq da, hindüşka da, hind tüyüq da, bostan da əkirəm. Bostan da məsələn özümüzü dolandırır. Özümüzə lazım olan qarşofdur, pomidordur, xiyardır, biber, hər şey də bostan bitkilərinin hamısından istifadə edirəm mən. Pazardan almıram, ona görə də mümkün, hər dolanmaq mümkün olur. O, xırda söhbət olsa da, bir kötüyün üstündə oturmuşsan ki, Göyçədə kötük yox idi. Bəli. Amma son vaxtlar bağlar əmələ gəlmişdi. Bəli. Amma arxada həm də kərmə qalağın var. Bu odun olduğu halda o nədir? Bir adət kimi yoxsa nədir? Yoxsa onun bir üstünlüyü mü var? Yox, ondan deyil Məmməd müəllim. Bu adət məsələsi də deyil. Mən ümumiyyətlə yaş ağaç kəsməyə məməlim gəlməyib, heç alaq. İstər meşə ağacı olsun, istər meyvə ağacı, bar ağacı. Kəsməmişəm belə şey. 10 ildir buradayam. Bəs o, üstündə oturduğumu kim kəsir? Bəli, bəli, bəli. Bu, mənim bağçam var bu tərəfdə. O bağçada mənim, deməli, 10-12 qoz ağacı var. Onlardan biridir bu, qurumuşdur. Quruyandan sonra da gəldim burada Meşə bəyin idarəyə getdim. Söhbət elədim ki, öz bağçasından ağaç kəsməyə icazə var yoxsa yox. Mən başa saldılar ki, var icazə, amma gərək özün ərizə yazasan, Sabitliyin əli ilə, Sabitlik baxa, təmsiyə. Ondan sonra icazə verirlər ki, gidiyor ağacını kəsək. Nə yaxşı qayda qanun deyil, olsaydı bu Azərbaycan lüt qalmazdı ki bu qanun. Axı bu qayda qanunu, deməli mən yada salmışam burada, bu elə bir qayda qanun olmuyor. Mənə çox adam güldü ki, görək, bağçasının ağacını kəsməyə gedib icazə istəyir. Dedim ki, mən bilirəm, mənə bir adam gəlib desə ki, ayıb deyilmi bir işdən ötürü. Elə bil ki, onda mən yerə girmiş olaram da, belə şey ola bilməz. Ona görə gəldim, gənəşdim, getdim və ondan sonra, demək, qurmuş ağacıydı, ona görə kəsdim, gətirdim. Mən gələndən heyvan saxlayıram da, demişəm bəyəxları. Bəli. Bu Göyçədə də bir kərmə var, bir sarma deyirlər. Və kərməni malın pişirindən çölə tökürlər, əyəxləyirlər, eləyirlər, quruyur, onu kəsirlər. O kərmədir. Amma heyvanın altından çıxan komun, onu belinə kəsirlər, o sarmadır. O qədər bərk olur ki, heyvan o qədər əyəxləyir, bərkidir ki, daş kömür qüvvəsində olur sənin inandırım ki, yanmağı. Yaxşı yanır, çox gözəl. Həm də çox qüvvəli, odundan zaten o qüvvəlidir yanmağa. Mən gələndən ən çox ondan istifadə eləmişəm. Arxandakı sarmadı yox? Sarmadı, sarma. Kərmə yoxdur burada. Sarmadı, çox bərk. Deməli, elə bir sıxılmış o tort kimi, tortun sıxılmışı kimi, maşından sıxılmış kimi. Ondan istifadə eləyirəm, həm də bunun külü kübrədir. Külünü də yerimə verirəm, odunun külü, külü kimi deyil bu. Gözəl. Amma bu sazı çox gözlətdi, yey, sazın deyərdir bəni. Bəli. Nə, bir Muhammed oxuyum mu? Kiminən oxuyursan? Özümdən oxuyum da, deyilmə. Yox, özümdən çox oxudun, qardaşım. Bəli. Dədəl əsgərin ruhun ciyər, buyur dədəl əsgərdən oxu. Özü də bilirsən nə oxu? Canımı qurban edərək.
dostla mehriban gözələm. Boyca gəldəm nadir ki, pərişan gözələ, dolanıb muruhum olubdu mehman gözələ. Kəsləyəm yalvarram, hakimi olman gözələ, can gözələ, can gözələ. Aşlı gözəl, Arif sən, əhli ruh sən, can sana pes yaşlı gözəl. Ayna qabaq şöylə satır qaşın, göyçək qaşlı gözəl. Nə qədər gözəl gördümsə, hamısından başlı gözəl. Duvanşir gözəllərin hamısı duvan gözələ, can gözələ, can gözələ. Sara yazıb tər gönçəni xara verib, Ələsgər məzmun olub meyrini dağlara verib. Unudu ibadəsi, bağlı ustaz, can gözələ, can gözələ, can gözələ. Gözəl, çox gözəl. Ağverdi çox şeylər danışdı, çox mətləblərə toxunduq. Geniş izah eləmədik, toxunduq. Amma mənə yaxın olsan da qoy elimiz, obamız bilsin, Ələsgər sevənlər bilsin. Sənin neçə oğlun var, üç oğlun? Üç oğlun var, bəli. Üç oğlunun hansı sənin bu yoluna geçti? Daha doğrusu sazla dostlaşan oldu mu bu uşaqlardan? İkisi saz çala bilir. Amma səsləri yanımda oxumayıblar da. Nə qədər eləmişəm, yanımda oxumayıblar ki, görəm səsləri var yoxsa yox. Demə saz yaxşı çala bilirlər. Demək necə, təbləri var mı? Var, təbləri var. Yəqin gizli-gizli sevgilərinə yazıblar. Sözsüz olar, onsuz olmaz. Lağlağı şiir yazılır. O ortancı yaman lağlağıdır. Ona görə taçlar çox sevirlər onu. Yəni satirik yazırlar. Bəli, hə. Bu söhbətimizin sonu olaraq nə deyə bilərdin? Ələsgər ruhu ilə bağlı, bu ocaqla, Ələsgər ocağı ilə bağlı ki, bugün sən onun başında olan bir sənətkarımızsan, nə deyərdin? Nə deyim valla, mən indi birinci növbədə Məmməd, həməşə deyirəm bunu. Mən Azərbaycana birinci növbədə əminamanlığı arz edirəm. Allah eləsin, əminamanlığı olsun, sülh şəraiti olsun. Ondan sonra elə bilirəm ki, hər şey öz yolunda olacaq. Yaxşı adamlara hörmət də qoyacaqlar, yaxşıların hörməti də olacaq. Elimiz, cəmaatımız da hər şeydən faydalana biləcəklər. Bax, belə, mənim ən böyük yardım odur ki, bizə sülh olsun. Deməli, qaçqınlarımız öz yerinə qayıda bilsin, Allah eləsin. Əsas odur. Mənim ən böyük yardım odur ki, mən göçəyə qayıda bilərəm. Yer belə gəlirəm halınlana, bala xəbərdar olam, söylə məxməri say dəmdə. Qardaş Agilin agilinə nə itfar söhbəsi də qəmli qəmli gəzər dəmdə. Qardaş Agilin agilinə nə itfar söhbəsi qəmli qəmli gəzər dəmdə. Qardaş